بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الحمد لله الذي بعث رسوله بالهدى ودين الحق ليظهره على الدين كله ولو كره الكافرون ولو كره المشركون. والصلاة والسلام على أشرف الأنبياء والمرسلين الذي بعث إلى الناس ليخرجهم من الظلمات إلى النور، سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Allah Azze ve Celle'nin rəhməti ilə İbn Qeyyim Rahimahullahın Zədül Məad adlı Allah Rəsulu sallallahu aleyhi və səlləmin həyatı, ibadətləri, müamilələri haqqında bəhs edən əsəri oxumağa davam edirik. Və axırıncı dəfə tibb bölümündə qalmışdıq. Allah Rəsulu sallallahu aleyhi və səlləmin tibbi. Və bugün də onu davam edirik. Mövzu Allah Rəsulu sallallahu aleyhi və səlləmin qidalanması və xəstələrlə əlaqəli məsələlər, xəstələrə qarşı Allah Rəsulu sallallahu aleyhi və səlləmin müamiləsi, mövqeyi bu olacaq. Allah Rəsulu sallallahu aleyhi və səlləm mədəyə zərər verəcək şəkildə və ehtiyacından çox yeməkdən qaçardı. Müsnəd və digər hədis kitablarında gələn hədisdə Allah Rəsulu sallallahu aleyhi və səlləm belə buyurur: İnsan övladı mədəsindən daha pis bir qab doldurmamışdır. İnsan övladı mədəsindən daha pis bir qab doldurmamışdır. Halbuki ona belini düz saxlayacaq bir neçə tikə kifayətdir. Əgər mütləq mədəsini doldurmaq istəyirsə, üçdə birini yeməyə, üçdə birini suya, üçdə birini havaya ayırsın. Bu hədisi İmam Əhməd İbn-i Məcə Tirmizi rəvayət etmişdir. İbn-i Qeyyim Rahiməhullah buyurur ki, xəstəliklər iki növdür. Birincisi maddi xəstəliklər. Bədəndə həddən artıq çox olub, təbii hərəkətlərə belə zərər verən xəstəliklər. Xəstəliklərin əksəriyyəti bu növdəndir. Səbəbi isə bədəndəki yemək həzm edilmədən mədəyə əlavə yemək doldurmaq, ehtiyacdan çox yemək, faydası az, həzmi çətin qidalarla qidalanmaq, müxtəlif tərkibli qarışıq qidaların çox qəbul edilməsidir. Xəstəliklərin, maddi xəstəliklərin, yəni bədən xəstəliklərinin ən böyük səbəbi nədir? Mədə acmamışdan qabaq, mədə boşalmamışdan qabaq mədəni təkrar doldurmaq. Bu bir. Mədəyə əlavə yeməklər doldurmaq, ehtiyacdan çox yemək, faydası az olan, həzmi çətin olan ağır qidalarla qidalanmaq və müxtəlif tərkibli qarışıq qidaların çox qəbul edilməsidir. Yəni, eyni vaxtda bir-birinə zid, tərkibləri tamamilə fərqli olan qidaları eyni vaxtda qəbul etdikdə, hansı ki, bugün biz süfrələrimizdə bunu edirik, hər cür yeməklər olur. Meyvəni yeməyə qatırıq, yeməyi meyvəyə qatırıq, deserti, tortu yeməyə qatırıq, nə bilim, meyvəni torta qatırıq, hər şeyi qarışdırıb yeyirik. Bunlar hamısı nədir? Xəstəliyin ən birinci səbəblərindəndir. İnsan bu qidalara vərdiş edər və mədəsini bunlarla doldurarsa, növbə-növ xəstəliklər meydana gətirər. Belə qidalar xəstəliklərin sürətlə gəlib, çətin müalicə olan xəstəliklərə səbəb olur. Belə xəstəliklər nədir? Sürətlə gələn xəstəliklərdir, amma müalicəsi çox olan çox çətin olan xəstəliklərdir. Əgər insan qidalanmada orta yol tutar, ehtiyac olduğu qədər qidalanar və keyfiyyətli qida qəbul edərsə, bu xəstəliklərdən uzaq olar. Qida 3 şəkildə qəbul edilir. 1. Zərurət ölçüsündə. Zərurət qədər. 2. Kifayət olacaq ölçüdə. Yəni doyacaq qədər. Kifayət də oldu. 1. Var zəruri.
Zəruri nədir? Ölməyəcək qədər yemək. 2. Kifayət edəcək, yəni doyacaq qədər yemək. 3. Həddən artıq ölçüdə. Odur ki, hədisdə gəldiyi kimi, mədənin 3-də 1-ini yemək, 3-də 1-ini su, 3-də 1-ini hava ilə doldurmaq ən mükəmməl qidalanma şəklidir. Çünki mədə sırf yeməklə dolarsa, insan su içməkdə əziyyət çəkir. Su ilə dolarsa, nəfəs almaqda əziyyət çəkər. Ağır bir yük altında qalar, ağır bir yük altında qalan kəs kimi yorular və əziyyət çəkər. Belə insanın bədəni ilə yanaşı qəlbi də pozulur. Əzalar ibadətlərə qarşı tənbəlləşir və bədən şəhvəti arzulara meyl edir. Çox yemək daimi və tez-tez olarsa belə xəstəliklər meydana gəlir. Amma bəzən çox yeməkdə bir qəbahət yoxdur. Ara sıra çox yemək olar. Necə ki, Əbu Hüreyrə radiyallahu anhudan gələn hədisdə Əbu Hüreyrə radiyallahu anhu buyurur ki, sahabələrdən bir nəfər bizi məclisə dəvət etdi, öz evinə dəvət etdi və bizə bir qab su verdi. Və sahabələr də çox idi, bütün otağı tutmuşdular. Və öz-özümə dedim ki, bu süd kimə çatar ki, burada bir nəfərə yetəcək qədər süd var. Və Allah Rəsulu sallallahu aleyhi və sələm südü mənə verdi və dedi ki, ey Əbu Hüreyrə, bunu insanlara payla. Yəni, növbə ilə içsinlər. Öz-özümə dedim ki, bu südə ən çox ehtiyac olan, ən çox haqqı olan mənəm, halbuki mənə bunu paylamağa verir. Və bir-bir insanlara, sahabələrə suyu payladım. Hamısı doyana qədər içdi, amma süd olduğu qədər qalmışdı. Və gəldim Allah Rəsulu sallallahu aleyhi və sələmin yanına. Allah Rəsulu dedi ki, iç ey Əbu Hüreyrə. Və içdim. Südü qaytarmaq istəyəndə dedi ki, yenə iç. Yenə içdim, doyana qədər içdim. Yenə qaytarmaq istəyəndə dedi ki, yenə iç. Yenə doyana qədər içdim. Dördüncü dəfə dedi ki, Allah Rəsulu sallallahu aleyhi və sələm dedi ki, yenə iç. Dedim ki, ey Allah Rəsulu, vallahi artıq süd az qala barmaqlarından fışqırır. Artıq mədəmdə südü çatdıracaq bir yol tapmıram. Və Allah Rəsulu sallallahu aleyhi və sələm südü götürdü və özü bitirənə qədər içdi. Yəni, sahabələr də Allahın huzurunda, Allah Rəsulu sallallahu aleyhi və sələmin huzurunda doyana qədər yemişlər. Ara sıra, yəni məclislərdə bir yerdə olanda yemək boldursa, heç kəsdən utanmağa ehtiyac yoxdur. Hər kəsə çatacaq qədər yemək varsa, doyana qədər yemək olar, caizdir. Xüsusilə insanın iştahının çəkdiyi bir yeməkdirsə, yemək olar. Bədəni çox yemək yox, ehtiyac olduğu qədər yemək qüvvətləndirir. İnsan torpaqdan, sudan və havadan ibarət olduğu üçün Allah Rəsulu sallallahu aleyhi və səlləm qidalanmağı yemək, su və hava olaraq üç qismə ayırmışdır. Yəni, insanın bədəni su, torpaq və havadan ibarətdir. Ona görə Allah Rəsulü sallallahu aleyhi və səlləm yeməyi üç hissəyə ayırmağı əmr etmişdir ki, mədənizi üç şey ilə doldurun. Allah Rəsulü sallallahu aleyhi və səlləm xəstələrə istəmədikləri yeməkləri yeməyə və içkiləri içməyə məcbur etməzdi. Bugün biz uşaqlar xəstələnəndə və yaxud böyüklər xəstələnəndə məcbur onları nəyəsə yeməyə məcbur edirik. Allah Rəsulü sallallahu aleyhi və səlləm belə etməzdi. Ükbə bin Amr əl-Cühani radiyallahu anhu buyurur ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm belə buyurdu. Xəstələrinizi yeməyə və içməyə məcbur etməyin. Çünki onları Allah yedirir və içirir. Bu hədisi İmam Tirmiz və İbn-i Məcə rəvayət etmişdir. Bu, çox möcüzəli bir hədisdir, qardaşlar. Bu, həqiqətən Allah Rəsulü sallallahu aleyhi və səlləmin tibbinin möcüzəsindən, vəhiy ilə bəslənməsindən, Allah Rəsulü sallallahu aleyhi və sələmin həqiqətən də bu məsələlərin vəhiy ilə bildirilməsindən xəbər verir. Bəzi fəzilətli həkimlər demişdir ki, bu Allah Rəsulunun sözlərində bir çox ilahi hikmətlər və həkimlər üçün nə qədər gizli faydalar vardır. Çünki xəstənin yemək və içməkdən kəsilməsi, vücudun xəstəliklə mücadilə ilə məşğul olması
vücudunun hərarətinin azalması səbəbiylədir. Necə olur olsun, bu vəziyyətdə xəstəyə qida vermək doğru deyildir. Yəni, insan xəstələnərsə, onun vücudu, onun bədəni xəstəliyə qarşı mübarizəyə başlayır. Xəstəliyə qarşı müharibə edir. Onun, yəni, lori dildə desək, başı qarışır xəstəliklə mücadiləyə. Həmin vaxtı onu yeməklə doldurmaq, ona yemək vermək doğru deyildir. Nə üçün? Bil ki, aclıq üzvlərin qida tələb etməsi deməkdir. Bədən üzvləri qida tələb edirsə, bu artıq aclıqdır. İtirilən gücün vücuda gəlməsi üçündür. Ancaq insan xəstələndikdə vücud xəstəlik meydana gətirən maddə ilə vuruşmağa başlayır. Onu bişirib çölə atmağa çalışır. Elə bu səbəbə görə də yemək içməkdən uzaqlaşır. Bədəndə olan xəstəlik yaradan virusları bişirib çölə atmağa başlayır. Qızdırma bundan yaranır. Ona görə də müasir həkimlərin böyük əksəriyyəti, yəni şəxsən özümün dinlədiyi, oxuyub gələn gənc kadrlardan eşitdiyim həkimlərdən belə onlar deyirlər ki, insan xəstələnərsə, uşaq və yaxud böyük xəstələnərsə, qızdırması qalxarsa, məsələn 38, 37 yarım, 38 yarım falan qızdırması olarsa, dərhal onu düşürməyə çalışmayın. Qoyun bir müddət o qızdırma qalsın. Çünki o qızdırma bədəndə olan virusların bişirilib çölə atması üçündür. Bu çox faydalıdır, qızdırmanın qalması. Bizdə görürsən ki, sovetdən qalan adətdir, sovetdən qalan tipdir. Qızdırma qalxan kimi, qızdırma tərpənən kimi dərhal onu aşağı salmağa çalışırıq. Onu qızdırmanı aşağı salmaq üçün vasitələrdən istifadə edirik. Halbuki bu doğru deyil. Yəni, bütün müasir həkimlər də bunu etiraf edir ki, qızdırmanı aşağı salmaq doğru deyil. Bir müddət qalmalıdır. Bir müddət bədəndə qaldıqdan sonra, hə, artıq onu aşağı salmaq üçün çalışmaq olar. Və buyurur ki, insanın vücudu xəstəliklə vuruşmağa başlayır, onu bişirib çölə atmağa çalışır. Elə bu səbəbə görə də yemək içməkdən uzaqlaşır. Yəni, yeməyə, içməyə sərf etdiyi gücü xəstəliklə mübarizəyə sərf edir. Bu zaman xəstəni yeməyə məcbur etsən, vücud etməli olduğu vəzifəni, mübarizəni dayandırır və alınan yeməyin həzmi ilə məşğul olmağa başlayır. Bu xəstənin xüsusilə qızdırması yüksəldiyi vaxt olarsa çox zərərli olar. Qızdırması qalxıb, qızdırması qalxması o deməkdir ki, artıq vücud, bədən, bədəndə olan, özündə olan zərərli maddələri bişirib çölə atmağa başlayıb. Həmin vaxtı sən onu qidalandırırsansa, artıq o deməkdir ki, o həmin işini kənara qoyub yeməklə məşğul olur. Yeməyi həzm etməklə məşğul olur. Bununla sanki düşməni qüvvətləndirmiş olursan. Vücudda olan virusları qüvvətləndirmiş olursan. Çünki artıq həmin viruslara qarşı vuruşan vücud öz işini kənara qoyub, onunla vuruşmağa atıb, qidanı həzm etməklə məşğul olur. Ona görə İbn Qayyim deyir ki, bu xəstənin xüsusilə qızdırması yüksəldiyi vaxtı olarsa çox zərərli olar. Qızdırması qalxan vaxtı qida vermək, yeditmək, içitmək doğru deyil. Müsibətin çoxalmasına və hazırki vəziyyətin daha da pisləşməsinə səbəb olur. Belə vaxtı xəstəyə qida yox, gücünü qoruyub saxlaya biləcək şeylər vermək lazımdır. Bunlar da içkilər və meyvələrdir. Qidalardan da sadəcə təzə toyuq şorbası verilir. Bunu da bilin ki, bədənin qidası təmiz qandır. Bəlğam yetişməmiş qan olub, qismən bişmişdir. Bədəndə olan bəlğam, hansı ki xəstəlikdə bəlğam yaranır insanda, xəstələndikdə. O qandır, bir qismən yetişməmiş qandır, bişmiş qandır. Bəzi xəstələrin bədənində bəlğam çoxalır, vücud da qida qəbul etməzsə bəlğama yönələr. Bəlğəmi qana çevirər və üzvlər qidalanmış olar. Başqa bir qidaya ehtiyac qalmaz. Ancaq bəzən çox nadir hallarda xəstəni yeməyə, içməyə məcbur etmək lazım olur. Bəzən nadir hallarda bu olur. Hansı səbəbdən?
Bu xüsusilə şüurun itməsi və yaddaş zəifliyinə səbəb olan xəstəliklərdə tətbiq olunur. Hər xəstəlikdə yox, elə bir xəstəliklər var ki, şüurun itməsinə, ağlın getməsinə, yaddaşın zəifliyinə səbəb olur. Bu halda xəstələri qidalanmağa məcbur etmək lazımdır. Hədisdə gələn Allah onu yedirir və içirir sözündə həkimlərin dediklərindən daha incə bir məna vardır. Nədir o məna? Allah onu yedirir və içirir. Necə yedirir və içirir? Belə ki, ruh sevdiyi və ya sevmədiyi və ya qorxduğu bir şeylə qarşılaşdıqda insan yemək və içməkdən kəsilir. Bu əsnada isə nə acılıq, nə susuzluq, hətta isti və soyuq belə hiss etməz. Hətta şiddətli əziyyət verən ağrıları da hiss etməyəcək vəziyyətə gələr. İnsan şiddətli sevindiyi vaxt bu sevinci qidanın yerini tutar və onunla qidalanar və doyar. Həddən artıq sevinci qərq olan insan artıq acılığı hiss etməz. Aclıq onun bədənindən çəkilər. O sevinclə qidalanır və doyar. Bədəndə qan hormonları çoxalar və bu insanın üzündə də hiss olunur. Üzü parıldayar, üzü qızarar. Çünki sevinç damarlarda qanın çoxalmasına, sürətli dövr etməsinə səbəb olur. Üzüvlər isə ehtiyac olduğu qədər qanı qəbul edərlər və beləliklə qidaya ehtiyac duymazlar. Əgər insan kədərlə, qəmlə, şiddətli sıxıntı ilə, qorxu ilə qarşılaşarsa, bədən onunla vuruşmağa, ona qarşı müqavimət göstərməyə yönəldiyi üçün qida almaqdan kəsilir. Görürsünüz ki, məsələn, şiddətli kədərləndiyi zaman insan, qorxduğu zaman insan nə olur? İştahı kəsilir, yemək istəmir. Səbəb nədir? Çünki bədən həmin o şiddətli qorxuya qarşı, kədərə qarşı, qəmə qarşı vuruşmağa başlayır. Və onu qida almaqdan ona görə bədən nə edir? Kəsilir. Yəni, yeməyə, içməyə iştahı olmur. Müharibə vəziyyətində yemək və içməkdən uzaqdır. Əgər bu müharibədən qalib çıxarsa, qüvvətlər toplanar, yemək və içməkdən uzaqlaşdığı üçün itirdiyi enerjini bərpa edər. Yox, əgər müharibədən məğlub ayrılarsa, bütün gücünü, qüvvətini itirər. Ruhun savaşı kənardakı düşmənlə savaş kimidir. Ya qalib olur, ya məğlub olur, ya yaralanır, ya da əsir düşür. Xəstənin ürəyinin istədiyi şeyi soruşub, onu tapıb xəstəyə yedirmək Allah Rəsulü sallallahu aleyhi və sələmin sünnətidir. İbn-i Məcənin rəvayətində, sünnənində gələn hədisdə İbn Abbas radiyallahu anhu rəvayət edir ki, Allah Rəsulü sallallahu aleyhi və sələm bir xəstəni ziyarət etdi və ona ürəyin nə çəkir deyə soruşdu. Xəstə, buğda çörəyi istəyirəm dedi. Sübhanallah. Yəni, Allah Rəsulü sallallahu aleyhi və sələmin zamanındakı sahabələrin durumu. Xəstəlik anında insan ən çox xəstələndikdə ən nadir tapılan, daima arzu edilən şeylər istəyir. İstəyib əldə edə bilmədiyi şeylər istəyir. Sahabə Allah Rəsulundan nə istəyir? Buğda çörəyi. Yəni, bu onların həyatı. Allah Rəsulü sallallahu aleyhi və səlləm dedi ki, kimdə buğda çörəyi varsa qardaşına göndərsin. Sonra belə dedi, xəstə olan bir şey istədikdə ona istədiyini verin. Bu hədisdə incə bir tibbi sir var ki, xəstə bir şey istədikdə ona istədiyini verin. Bax, Allah Rəsulü sallallahu aleyhi və səlləm onun istədiyi şeyin ona zərərli və ya xeyirli olmasına hökm vermədi, soruşmadı, rəy bildirmədi. Dedi ki, nə istəyirsə verin. Xəstə bir şey istəyirsə, nə istəyirsə verin. Bu hədisdə incə bir tibbi sir var. İbn-i Qeyyim Rahiməhullah buyurur ki, burada bir sir var. Çünki xəstənin istədiyi bir şey, zərərli şey olsa belə, həqiqi canının çəkdiyi şeyi istəyərsə, onun zərəri istəmədən yedirilən xeyirli şeyin zərərindən daha az olar. Əgər xəstə bir şey ürəkdən istəyərsə, onu həqiqətən sevərsə, onu canı çəkərsə, o zərərli bir şey olsa belə, sanki bədəndə o zərərli şeyə qarşı panzehir yaranır.
O zərərli şey xeyirli şeyə çevrilir. Bədən onu sevə-sevə qəbul edir, sevə-sevə onu götürür və onun zərərini azaldır. Və deyir ki, İbn-i Qeyyim Rahimahullah buyurur ki, bu hətta bədənin istəmədən qəbul etdiyi xeyirli şeydən daha yaxşıdır. Əgər bədən bir şeyi şiddətlə istəyirsə, bədənin sevgisi qidanın zərərini azaldar və ya yox edər. Hətta bəzən faydalı olur. Bədən həqiqi bir sevgi ilə qidaya yönələrsə, onu gözəl şəkildə qəbul edər. Yəni, həqiqətən Allah Rəsulü sallallahu əleyhi və səlləmin tibbini bilmək çox önəmlidir, qardaşlar. Bu həm Allah Rəsulü sallallahu əleyhi və səlləmin möcüzələrindəndir, həm də ki, o zamanda yaşayan alimlərin İbn-i Qeyyim kimi 7-ci əsrdə yaşamış alimlərin tibbi elminə baxın, İslam alimlərinin tibbi elminə baxın. Görün, hansı səviyyədə olub onların tibbi elmi, elmi səviyyəsi. Yəni, bugünün professorları, uzman doktorlarını belə əllərini yuyacaq qabiliyyətdə olmayan, o səviyyə çatmayan kəslər olub. Həmin İslam alimləri tibb elmində və digər şeylərdə. Bununla kifayətlənə qardaşlar, Allah Əzə və Cəllə bizi eşidib faydalananlardan eləsin. Sübhaneke Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfuruke ve etûbü ileyk.